Ekranlar bir balaca da yaxın eləşin, çünki növbəti müsahibimiz çox maraqlıdır. Söhbət xınaların qənimi sevilən aparıcımız Çinarə Əliyevadan gedir. Bir bilsəniz bizim kameramıza o nələr danışdı, nələr. Müsahibəsində aparıcı ona aktrisa və bloger deyənlərə də səsləndi. Hətta o söhbət əsnasında aparıcıların tərəfini tutdu. İndi fikirləşirsiniz ki, görəsən müxbirimiz ona hansı sualı ünvanladı ki, o aparıcıların tərəfini tutdu. Sujetimizi izlədikdən sonra biləcəksiniz. Gəlin bərabər izləyək. Mən gizlətmirəm, nə var onu da deyirəm. Kamera işləmirəm, ha. Rəqib, valla rəqib görmürəm özümə. Space Magazine'in müsahibi, həm aparıcı, həm aktrisa kimi fəaliyyət göstərən Çinarə Əliyevadır. Hə, Çinarə, danış görək, həftə 8, mən 9 xınalardasan. Vəziyyət necədir? Qane edirmi səni? Hal-hazırda yaxşıdır vəziyyət. Yalandan deyim ki, iş yoxdur, nədir? Yox, məclislərimiz var, çox şükür ki. Yəni, zəng edirlər, gəlinlərimiz istəyir və biz də bacardığımız qədər əlimizdən gələni edirik. Çinarə xına sferasında özünə rəqib tanımasa da Nazilə xanımın və Fatimə Fətəliyevanın adını çəkdi. Nazilə Səfərli var, Fatimə xan var. Ay Çinarə, bəs de görək, tam olaraq bu sahədə sən özünə rəqib görürsənmi? Rəqib? Valla rəqib görmürəm özümə. Hə, danışdıqca danışan Çinarə, verilişə dəvət olunan müğənnilərin aparıcılardan narazı olmasına fikir bildirdi. Bəzi müğənnilər ona görə bəyənmir ki, deyirsən, filan müğənniləri çağırırsan, bizim səviyyəmizdə olmayan müğənnilər, nə bilim, bu toy müğənniləri, bildizdə necə? Yəni, ona görə narazçılıq olur. Deyirlər ki, amma başa düşmürlər ki, aparıcıdan çox şeysiz deyil. Çinarə aparıcıların tərəfini tutdu. Aparıcı özünü öydü ki, öydü. Yox, o qədər olub ki, danışmadığım müğənnilər olub, amma mənim işim olduğuma görə mənə səhər-səhər təqdim ediblər və yaxud gecədən mənə yazıblar ki, bu müğənnilər olub. Məcbur olmuşam, təqdim də eləmişəm, çünki iş işdir. Hətta toylarda belə danışmadığım müğənnə olub ki, mən çıxmışam, yenə də gözəl təqdim eləmişəm. Show biznesdə kamera işləmək var da, mən amma kamera işləmirəm, ha. Mən necə var elə olmağa çalışıram. Biz Çinarəni görmüşkən, ona bədənində hər hansı bir əməliyyat etdirib-etdirmədiyini də soruşduq. Əməliyyatlar keçirmişəm, burnumdan 2 dəfə. Yəni, bədənimə qədər. Mən gizlətmirəm, nə var onu da deyirəm. Çünki gizlətləsi bir şey yoxdur. Əgər mənim kompleksim olubsa və yaxud mən dəyişikliyim istəmişəmsə, pulum da varsa, niyə də yox? Afərin sənə, bəzi məşhurlar kimi bunu gizlətmirsən. Əvvəl sonra, ustadır, do posli. Yəni, bunu niyə gizlətmək? Reallıq, reallıq. Danmamışam, həmişə demişəm, neçə dəfə əməliyyat olmuşam, necə olmuşam, hər şey deyirəm. Aparıcının ən böyük arzusu. İndi ən böyük həyatda arzum ana olmaqdır. İnşallah bilirəm ki, o da 2023-də olacaq. Gözəl Göyçək aparıcı özünü nömrə bir sayırmı? Efirdə bizim çox gözəl aparıcılarımız var, illərdir onlar bu sahədədir. Mən də düzdür, illərdir bu sahədəyim, amma məni daha çox efir yox, daha çox xına ilə daha çox tanıyırlar və son zamanlarda ən çox ona deyilə bloger. Əslində, mən bloger özümü saymıram. Aktrisa kimi ola bilər. Həm aparıcı, həm aktrisa, həm bloger kimi tanınan aparıcı özünü aparıcı kimi görür. Aktrisa aparıcı deyirlər məni təqdim edəndə, amma mən daha çox xoşuma gəlir aparıcı kimi təqdim edir. İnstagram sosial şəbəkəsində aktiv olan aparıcı, görün orada ona söz atanlara nə cavab verdi. Mən bir dəfə olub həyatımda atmaca söz, atmaca yox, ünvanına demişəm, bir məşhurun. Amma sonra da düzdür, barışmışıq. Xanım idi, həmkarlarımdan idi, aparıcı idi. O da mənə orada sözünü deyib, mən də ona zəng vurmuşam, bir-birimizi başa salmışıq. Dedim, yəni mənim elədiyimi eləməyin, elə demişəm. O hamıya paxıl olmadan özün ol fikri ilə atmaca atdı. Amma pozitiv olmaq lazımdır, əksinə. Niyə pozitiv olmalıdır? Çünki insanlar səni görməlidir ki, yaxşısan. O qarşı tərəf görəndə sən qəmli statuslar qoyursan, pis statuslar qoyursan, həyatın deyib ki, yenilik yoxdur, işlərin pis gedir, o sevinir. Hər olmaz düşməndən sevindirmək. Bu da sevilən aparıcıdan Space Magazine özəl müsahibə.